Eyni ilə keçmiş günlərdəki kimi. Görüşümüzün birində qəfil hava dəyişdi. Biz isə sevdiyin qəhvə ilə kənddav şirinisini dadırdıq. Soruşdum, üşümürsən, dedin yox, amma titrək səsin tam əksini söylüyürdü. Keçdi zaman biz artıq bərabər bir ailəyik. İndi də bəzən olur ki, duyuram darıxdığını, amma deyirsən ki, hər şey normaldır. Olur ki, şikayət edirsən, gileylənirsən, sanki nələrsə çatmır, amma bilirəm ki, yalandır. Biz əvvəlki kimi xoşbəxtik, bizə əvvəlki kimi nə var dövlət, nə nüfuz, nə də maraqsızdır. Bu sadəcə nəfsin fələyidir, sanki sıxır canımızı bu ələk. Bilirəm, işlərin də qaydasında, həyatın da qaydasında sadəcə şirin yalanlar olubdur bizim vərdişimiz. Çünki özümdən bilirəm, sənlə bərabər olaraq demişəm ki, bezmişəm həyatdan. Demişəm ki, yaşamağımın yoxdur mənası. Məgər sən mənim həyatımın anlamı deyilsənmi? Məgər sən mənim yaşamağıma səbəb deyilsənmi? Yalan söyləmişəm. Eyni ilə sən tək sevgilim, yalan söyləmişəm. Eyni ilə sən tək sevgilim.